Allah Teala Bəqərə surəsinin 186-cı ayəsində bildirir ki, o insanlara bir dəvət vermişdir. Bu dəvət ondan ibarətdir ki, Allah sizin yanınızdadır və istənilən zaman sizi dinləyir. Hətta siz ara bir istisna olmaqla dua etməsəniz belə, Allah sizi dinləyəcəkdir. Sizin duadan savayı heç bir İslami keyfiyyətləriniz olmasa belə, mən yenə sizi dinləyəcəm, deyir Allah. Allah qulları ilə belə rəftar edir. Bəs biz onun üçün nə etməliyik? Ayənin davamında Allah deyir, Fəliyəstəcibuli. Ötən bölümlərdə acəbə və isticəbə sözlərinin mənalarına baxmışdıq. İsticəbə həmçinin cavab verməyə çalışmaq mənasını verir. Misal üçün bir tanışım mənə deyir ki, səninlə nahar etmək istəyirəm. Mən isə zaman ayırmağa çalışacağımı bildirirəm. Bilmirəm bunu edə biləcəm ya yox, lakin çalışacağım. Çalışmaq o deməkdir ki, ola bilsin ki buna nail olacaqsan, ola bilsin yox. Allah da fəliyəstəcibuli deyir. Yəni, insanlar ən azından mənə cavab verməyə cəhd göstərməlidirlər. Allah Teala deyir ki, sən məndən yaxşı iş istəyirsən, məndən sağlamlıq istəyirsən, məndən uşaqlarını qorumağı istəyirsən, valideynlərin üçün məndən istəyirsən, məndən ev və eləcə də bütün digər şeyləri istəyirsən. Amma mən də səndən bəzi şeylər istəyirəm. Bəs Allahın səndən istədikləri necə olacaq? Fəliyəstəcibuli. Onlar daha sonra mənə cavab verməlidirlər. Mənim verdiklərimə qarşılıq onlar da mənə cavab verməlidirlər. İndi buradan keçək Fatihə surəsinə. Biz Fatihə surəsində Allahdan nə istəyirik? Bizi doğru yola yönəltməyini, hidayəti istəyirik. Bəs Allah bizdən nə istəyir? İbadət istəyir. İyyəkə nə'budu və iyyəkə nəstəyin. Nəstəyin biz kömək istəyirik anlamına gəlir. Lakin Allahdan istəməzdən əvvəl biz Allaha onun üçün nə edəcəyimizi deyirik. Biz onun üçün nə edəcəyik? İyyəkə nə'budu. Və Allah da bizim üçün nə edəcək? İstiyənə. O bizə kömək edəcək. Deməli, Allah üçün nə etməli olduğunuz birinci gəlməlidir. Özünüz üçün istəyəcəkləriniz şeylər isə ikinci gəlməlidir. Lakin Allah Teala Ramazan ayələrindən olan Bəqərə surəsinin 186-cı ayəsində deyir ki, nə zaman məni səsləsəniz, sizə cavab verərəm. Sonra isə deyir ki, siz mənə cavab verməlisiniz. Diqqət edin, o bu ayədə demədi ki, siz mənə cavab verməlisiniz və mən də sonra sizə cavab verəcəm. Beləcə o bu ayədə özünü ikinci yerə qoyur və biz qullarını birinci yerə yerləşdirir. O, özünü ikinci yerə qoyur. Fəliyəstəcibuli və yu'minubi. Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, ləalləhum yurşidun, doğru yola yönələ bilsinlər. Onlar yaxşı insanlar olsunlar deyə, onlar özlərini dəyişsinlər deyə. Bu bir neçə ayə insanı tamamilə dəyişdirir. Əgər siz bu ayələr üzərində düşünsəniz, onda sizin Quranla quracağınız əlaqələr, sizin dua ilə quracağınız əlaqələr və Allah ilə quracağınız əlaqələr mütləq möhkəmlənəcək. Yetər ki, siz bütün bunları qəlbinizlə hiss edəsiniz. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.